Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, əshablar üzerine olsun. Uca Allah Teala bizi, ailemizi korusun. Bakın, insanın vaxtı değil, hayatıdır. Subhanallah. Bəziləri vaxtını boş-boşa keçirirlər. Boş-boşa keçirirsə, həyatından itirir. Bəziləri günahla keçirirlər. Əlbəttə onun üçün bəladır. Bakın deyir ki İbn-i Qeym, mən ləm yəkun vaxtuhu lillahi və billahi. Kimin vaxtı Allah üçün deyilsə, Allah'a deyilsə, فَالْمَوْتُ لَهُ خَيْرٌ لَهُ مِنَ الْحَيَاتِ. Ölüm onun üçün daha xeyirlidir. Neye göre? Günahlar artır. Ve Allah için bir şey etmir. Subhanallah. Ona göre mümin vaxtı neye ayırmalıdır? Güzel işlere. Bakın deyir ki İbn-i Qeym, et-tevhid. Tevhidlə يفتح للعبد باب الخير والسرور واللذة والفرج والابتهاج. Tevhidlə Allah da bir kuluna xeyir, sevinç, ləzzət, fərəc qapısını açar. Tevhid yani ancaq Allah'tan istəyir. Allah şərik qoşmur. Allah'ın en büyük sevdiği əməldir ki, insan tevhid əhli olsun, Allah şərik qoşmasın. Ona göre Allah da tevhide göre insana xeyir qapılarını inəyər, açar. Ve deyir ki, alimlerden birisi, cemiyül a'mal, İnsanın bütün əməllərinin qəbulu, doğruluğu tevhide görədir. Tevhidin varsa əməllərin qəbuldur. Amma Allah şərik qoşursansa, əməllər nədir? Batildir. Əlbəttə bilə-bilə qoşanlara aiddir. O insan ki, cəhaletindən dolayı qoşursa, Allah ona nədir? Allah onu islah eyləsin. Biz dua edirik. Subhanallah. Ona görə də tevhid önəm verməlidir. Əməlin az olsa qəbuldur. Amma əməlin çox olsun, Allah şərik qoş. Onun nə mənası var ki? Allah korusun bizleri şərik koşmadan. Çünkü Allah'ın yarattığı aciz kulu Allah'a tay tutursan. Salih insan da acizdir. Hətta peygamberler dualarında böyle Allah'ın acizliğini etiraf ediblər. Peygamberler değil mi bir gelin bizden isteyin? Subhanallah. Allah'ım sen bizim sonumuzu güzel eyle. Dünyasını değişen valideynlərimiz məkan cennet eyle. Amin.